Mən burdan hamını salamlayıram. Mən burdan sizdən xahiş eləmək istəyirəm. O başı bağlı bacılarımız var, hüseyinçilərimiz var. Burdan sizə dindar bacılarımız var. Burdan sizə müraciət eləmək istəyirəm ki, əziz bacılarım, şəhid anaların arasında ayrı-seçkilik salmayın. Əgər bu şəhid anasıdsa, evlad şəhid veribsə, deməli o ana bu ad layiqdir. Ona görə də məsistan xahiş edirəm ki, hansızsa bir məclis olanda rayonlara gedirsiniz, məclislərə gedirsiniz. Şəhid anaların ar arasında ayrı seçkilik salmayın. Aparırsınızsa bu anaları, dəvət eləyirsizsə hamısını dəvət eləyin. Yəni ərazinizdə yaşayan, tanıdığınız anaları. Aparırsınızsa O analar arasında ayrı seçkilik salmayın. Bu ana ilə mənim aram yaxşıdır. Əbounun evladının şəkilini paylaşacağam. Bu ana ilə mənim yox aram yoxdur. Bu ananın uşa evladının şəkilini paylaşmayacağam. Əgər siz ə, ibadət edirsinizsə, başınızı möhürə qoyursunuz. Allah'a inanırsınızsa belə şeylər eləməyin. Analar arasında, evladlar arasında, şəhidlər arasında ayrı seçkilik salmayın. Çünki biz daim görmüşük ki, siz o e, dindar bacılarımızda, başı bağlı bacılarımız, Hüseynçilərimiz daim şəhid ailələrin yanında olublar və bizimlə bərabər ağlıyıblar, bizimlə bərabər güləndə gülüblər. Amma indi eşidəndə ki, siz hansısa anaların arasında, şəhid anaların arasında ayrı seçkilik salırsınız, bizə çox pis təsir eləyir. Mən xahiş edirəm, burdan əgər mənim bu videomı kim görsə, Qoy bu bacılarıma desin. Bu gözəl bacılar, başı bağlı bacılarıma desin ki, bu ananın belə bir müraciəti var idi. Mən özüm də şəhid anasıyam. Azdan çoxdan məni tanıyırsınız və mən istəmirəm ki, şəhid anaların arasında belə ayrı-seçkilik olsun. Bizim hamımızı bir gözlə görün. Yəni əgər biz oğul itirmişiksə, yəni biz şəhid anasıyıq, bu adə layiq analarıq. Çox sağ olun.